Məqəhbədən belə. Ondan sonra siqandan belə, nə bilim, dilənçidən belə dedi. Dedim cənab başçı, Qarabağda döyüşmüşəm, dedi da çıxma gəl Bir xeylan bundan əvvəl getmişdim icra hakimiyyətinə. Mənə yardım eləsin, köməklik eləsin. Mənim üstümə hücum çəkdi, vurmaq istədi, qoymadılar. Sabirabad rayonunda yaşayan Qarabağ döyüşlərinin iştirakçısı olmuş Məmmədova Gülnaz kanalımıza video müraciət edib. Kirayada yaşadığını bildirən xanım qazi sosial problemlərinə görə rayon icra hakimiyyətinə müraciət edib. Lakin icra başçısı Sıraqəddin Cabbarov qazini küçə söyüşləri ilə təhqir edib. Hər yerdən əli üzülən qazi xalqdan və mediyadan kömək istəyir. Daha ətraflı video reportajda. Mən qəhbədən belə, ondan sonra siqandan belə, nə bilim, dilənçidən belə dedi. Dedim cənab başçı, Qarabağda döyüşmüşəm, dedi da çoxmadan döyüşmüşəm. Bir xeylan bundan əvvəl getmişdim icra hakimiyyətinə, mənə yardım eləsin, köməklik eləsin. Mənim üstümə hücum çəkdi, vurmaq istədi, qoymadılar. Mənim bu dərdimi ictimailəşdirin. Kirələrdə qalıram, 4 il Qarabağda canımı qoymuşam. Kirələrdə qalıram, 2200 manat kirə pulum qalır. Ondan sonra yol süpürürəm gecə, yoxlaya bilərsiniz hamısın. Bu da mənim vəsiqəm. Müharibə 80 manat mənə pul verilir, vəssalam. Mən dərdimi kimə deyim? İcra hakimiyyəti deyir, mənə demə. Mənlik deyirsən. Və mən hara gedim, kimə deyim dərdimi? Qalmışam 7 baş küflətlə küçələrin düzündə. Niyə? O vaxtı mən Qarabağda vuruşanda siz haradaydınız? İndi mənə dastan oxuyursan sən. Buralara gəlməkinə polis çağırın, aparsın, nə bilim mən araşdırsın. Elə bir adam döymüşəm, adam öldürmüşəm. Neynəmişəm mən? Gəlsin polis aparsın məni. Polis aparır məni, neynəyəcək? Mən polislə qorxudur. Heç kəsdən qorxmuram, Allahdan başqa. Çünki hesab eləməmişəm. 65 yaşım var. Birinci Qarabağ müharibəsində 91-ci ildə gedib 95-ci ildə gəlmişəm. Əlimdə vəsiqəm. Müharibə veteranıyam. Mənə heç kim hesab eləmir. Gecələr küçə süpürürəm. Gözümün biri kör olub. Ürək problemim var. Və mən hara müraciət edim, kimə eləyim? İctimailəşdirginə, başva dolanım. Sıracətdim mənə ot qoyub. Mədir gəlginə izmə bir il ərzində 50 manat yardım yazıblar. 50 manat. Mən 50 manata nəyə bilərəm? Mən elə 300 manat su pulum yazıb. Qazım yazıb. Mən nə qayırım, hara gedim? 2200-dən yuxarı mən kira pulumdur. Gedim kimə yalvarım, kimə deyim? Getdim Xoşgədam xanım qəbul eləmədi məni. Mən hara getməliyəm? Sənə qurban olum, baş şuva dönüm. Xahiş edirəm, mənə siz köməklik eləyin. Qabaqcadan sizə öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Sabirabad rayonunda Heydər Əli prospektdə bina 5 mənzil onda yaşayıram. Ailəmlə bir yerdə, balalarımla. Nağarım oğluma deyim, gedə uğurluq elə, aram başı kəs, gət məpul ver. Nağarım mən, hara gedim? Bu nəfəsim, danışıram, nəfəsim çatmır. Hara gedim mən? Xahiş edirəm, mənə köməklik elə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.